hekayəsi bizim diaqnozun qoyulmasında %50 rol oynayır. Bədəndə, əzələdə, oynaqda, belində, dizində, səhər ayağını yerə basarkən ayağında tutuqluq və ağrı şikayətindən bəhs edirlər. Dəri səpkiləri bu xəstələrdə xüsusən yaz aylarında aktivləşdiyi kimi əzələ oynaq ağrıları da aktivləşməyə başlayır və çox ciddi əzələ oynaq ağrılarla bizə müraciət edirlər. Bu xəstələr üçün saatın belə önəmi ola bilər. Dieta Kayasu xəstədə hər an insult keçirtmə qorxuları vardır. Salam, mənə vaxtınız xeyir. Həkim saatında Avrasiya Hospitalındayıq. Hal-hazırda birlikdə qalxacaq poliklinika şöbəmizə. Çünki bugün revmatik xəstəliklərdən danışırıq. Revmatizm nəyə deyilir və hansı birimiz məhz revmatizmdən əziyyət çəkirik? Əgər revmatizmdən əziyyət çəkirsinizsə, diqqətiniz bizdə olsun. Çünki biz bugün Avrasiya Hospitalının uzman revmatoloqu Nərgiz Hüseynova ilə söhbət edəcəyik. Bayaq da qeyd elədiyim kimi revmatizm haqqında danışırıq. Revmatizm haqqında hal-hazırda Azərbaycanda çox az miqdarda insanlar məhz revmatizmlə məşğul olur, revmatik xəstəliklərlə məşğul olurlar və bu sahədə uzmanlıqları var. Avrasiya Hospitalda Nərgiz xanımdan bugün həm söhbət olacaq, amma Nərgiz xanımı tapmaq, Nərgiz xanımdan intervyu almaq bir o qədər də asan olmadı. Nərgiz xanım, xoş gördük sizin. Xoş gördük. Sizinlə bir neçə dəfə verilişlərimiz olub. Hal-hazırda bir balaca formatı dəyişdirmişik. Bəlkə xəstənizi görmə imkanımız da oldu. Bəli. Fəsillərlə əlaqədar olaraq müəyyən vaxtlarda insanlar daha çox, yəqin ki, bu oynaq ağrıları ilə falan bağlı. Kimdən danışdırsanız, kimi dindirsəz, hamı deyir ki, revmatizmam var. Yoxlatmışam, revmatizmam var. Bu nə dərəcədə belədir? Yəni, hamıda revmatizm həqiqətən var mı? Bizə müraciət edən xəstələrin böyük əksəriyyətində həqiqətən revmatik xəstəliklərin bir qismi çıxır, bir qismi görülür. Lakin bunu vurğulamaq lazımdır ki, xüsusən yaz aylarında, fevral ayından sonra, qış aylarından çıxanda bədənin D vitamin aclığı yaranır, D vitaminlə əksikləşir. Revmatizm olmayan insanlar, D vitamin əksikliyi olan insanlar belə revmatik xəstəliklər kimi əzələ oynaq ağrılarından şikayət edə bilirlər, şikayətlənə bilirlər. Yəni, əzələ oynaq ağrısı hər zaman revmatizm demək deyil. Təbii ki, müəyyən xəstəliklərin əlaməti, bədxəstəli şişlər, vərəm, vitamin azlığı, anemiyalar, bəzi qan xəstəlikləri və s. tip xəstəliklər də əzələ oynaq ağrısı verə bilər. Biz hər zaman deyirik, yanımıza gələn tələbələr, öyrənməyə çalışan həkimlərə də hər zaman vurğuluyuram, bir revmatoloqun görüş açısı, görüş məsafəsi çox böyük olmalıdır və xəstəyə hər tərəfdən baxmalıdır. Bir revmatoloq sadəcə xəstədə revmatik xəstəliyi araşdırmamalıdır. Çünki bilinməlidir ki, bir oynaq ağrısını və ya əzələ ağrısını revmatik xəstəliklərdən başqa da verə biləcək milyonlarca xəstəlik var. Revmatik, indi vurğuladınız bu yoxlamaqla bağlı. Yoxlamaqla bağlı problemlər düzdür. Xəstələr gəlir. Hətta yoxlatmışam, qanımda var deməklə yanaşı, həm də yoxlatmışam, revmatizmam yoxdur, amma əzələm oynağım ağrıyır deyən xəstələrimiz də var hətta. Bu xəstələr necə olur? Onlar sadəcə qanda revmatoid faktora baxmaqla kifayətlənirlər və sadəcə revmatoid faktora baxıb özlərində revmatizma olub-olmamağını qərar verməyə çalışırlar. Bu çox yanlış düşüncədir, yanlış fikirdir. Biz bunu hər zaman vurğuluyuruq. 250-yəcən olan revmatik xəstəliklərin sadəcə ikisində revmatoid faktor pozitiv çıxa bilər. Düşünün, qalan 248 revmatik xəstəliklərdə revmatoid faktor hər zaman negativ gəlir. Biz sadəcə revmatoid faktora baxaraq, C-reaktiv zülala baxaraq və ya qanda royum normal daxı, mən revmatizm ola bilmərəm deyən xəstələrə bir növ, belə deyək, marifləndirici olsun, bir növ duyurulsun ki, revmatoid faktor, revmatik xəstəliyin diaqnozuna tamam, bəzilərində həqiqətən böyük rol oynayır bizdə, amma çox qismində revmatoid faktor bizim çox dişimizə yaramır. Biz bunun üçün müxtəlif müayinə üsullarından istifadə edirik, bunun haqqında sizinlə ətraflı danışacaq. Müayinə üsullarınızda yəni ki, pasiyentimiz də olacaq, onun üstündə müayinəni görəcəyik. Mən maraqlıdır ki, bəzi pasiyentlər həqiqətən ya məlumatlanmaq məqsədindən və yaxud tamam başqa profilli həkimlərə müraciət edirlər və belə alınır ki, müayinə aparılır. Amma
Nəticə itibarilə, yəni dediyiniz kimi, bəzi analizlərə əsasən hesab olunur ki, bunlar həqiqətən revmatizm xəstəsidir, bəzi analizlər əksinə inkar eləyirlər. Və simptomları necə, klinikası necə, nə formada sübut eləmək olar və yaxud nə formada əksinə inkar eləmək olar onlarda xəstəliyin, nə formada özünü bürüzə verir? Bu, elementar bir əzələ oynaq ağrısıdır, hansı ki, vitamin çatışmazlığı ilə də əlaqədar ola bilər. Təbii ki, bunun haqqında sizə biraz məlumat verim. Revmatik xəstəliklərin özünə məxsus, hər revmatik xəstəliyin özünə məxsus klinikası var və xəstəlik hekayəsi bizim diaqnozun qoyulmasında %50 rol oynayır. Xəstə gəlir, xəstəlir revmatik xəstəliklər olan xəstələr xüsusən səhər yuxudan duranda bədəndə, əzələdə, oynaqda, belində, dizində, səhər ayağını yerə basarkən ayağında tutuqluq və ağrı şikayətindən bəhs edirlər. Doktor, səhər qalxanda ağrılarım var idi, əlimi açıb yunmaqda əziyyət çəkirdim və ya səhər yataqdan duranda bel ağrılarım var, lakin müəyyən bir zaman sonra hərəkət nəticəsində ağrılarım keçib gedir. Və ya səhər yuxudan durdum, ayağımı yerə basmaqda çox əziyyət çəkirdim, sanki ayaqlarıma tikən batır, dabanıma tikanlar batır və ya dizim ağrıyırdı, biraz hərəkət elədim, hərəkətlə ağrılarım keçdi. Bu tip xəstəliklər, xəstələr haqqında iltihaplı revmatizmanın istənilən növünü düşünmək olar. Və bu xəstələr revmatik xəstəliklərə olma ehtimalı %80-90-dır. Azərbaycanca bunun adı buxovlanmadır, sabah tutuqluğunun olması. İkinci bir səbəbdən gecə ağrıları başlayan revmatik xəstəliklər vardır. Məsələn, xüsusən osteoartrit xəstələrimizdə pilləkən çıxarkən, pilləkən adi halda ayaq ağrıları olmur, pilləkən çıxan və pilləkən düşən xəstələrdə xüsusən klimakterik dönəmə yaxınlaşan və klimakterik dönəmi keçirmiş xanımlarda bu şikayətlərlə çox rastlaşırıq. Pilləkən çıxarkən dizlərində ağrı, göynəmə, səslərin olduğunu, gecələri xüsusən çiyinlərdə, qollarda ağrıların, keyləşmələrin olduğunu bizə bəhs edirlər. Bu xəstələr haqqında müxtəlif düşüncələr irəli sürmək olar. Bu xəstələr haqqında müxtəlif fikirlər demək olar. Məsələn, əzələ revmatizması, miozit dediyimiz və ya dermatomiozit dediyimiz, qırmızı qurd eşənəyi dediyimiz sistem xəstəliklər yaz aylarında bilirsiniz, günəş enerjisinin aktivləşməsi prosesi olur və hətta günəşə çıxan xəstələr günəşin allergik reaksiyalarına da məruz qalırlar. Xüsusən qırmızı qurd eşənəyi xəstəliyinin aktivləşməsi yaz aylarında daha çox təsadüf edir bizdə. Üzdə malarraş dediyimiz kəpənəyə bənzər səpkinin olması, alında və yanaqlarda qızarması, əllərdə havaların isinməsinə baxmayaraq hələ əllərin soyuq olması, reino fenomen dediyimiz əllərdə soyuq, göynəmə, göyərmə, bu belə deyək, əllərin qızarıqlığının isti havalara olmasına baxmayaraq hələ də keçməməsi, əllərdə göynəmələrin, ağrıların olması, hər hansı bir travmadan harasa dəydikdə əllərdə göyərmə nöqtələrinin çox tez halda baş verməsi, ciddi baş ağrıları, yaz mövsümündə, xüsusən gənc xanımlarda, takayasu xəstələrimizdə qan devranının sürətlənməsi ilə bağlı baş gicəllənmələrinin, baş ağrılarının artması ilə xəstələr müraciət edir. Bir də mən sizə vurğulamaq istəyərdim psoriazis xəstələri. Psoriazis və psoriatik artrit xəstələrimiz dəri səpkiləri bu xəstələrdə xüsusən yaz aylarında aktivləşdiyi kimi əzələ oynaq ağrıları da aktivləşməyə başlayır və çox ciddi əzələ oynaq ağrıları da bizə müraciət edirlər. Yəni yaz ayları revmatik xəstəliklər üçün və revmatik xəstəliklərdən əziyyət çəkən pasiyentlər üçün bir növ əsl sezonudur xəstəliklərin aktivləşməsinin. Belə olanda deyil ki, xəstə müraciət eləyir. Başqa bir yerdə, əgər revmatoloq deyilsə, kim ola bilsin ki, hər hansı bir qan analizləri aparılır və revmatik, revmatoid artriti sübut eləmək və yaxud əksinə inkar eləmək üçün bəzi faktorlar axtarılır. Əslində necə olmalıdır? Revmatoid faktoru müsbət və mənfi olmanı deyək ki, bildik. Bunun izah elədiniz ki, bunun bir o qədər də önəmi yoxdur, hər zaman spesifik deyil. Bəs hansı analizlər aparılmalıdır? Bu nə dərəcədə çətindir? Söylədiyim kimi, bir xəstədən ilk öncə ən önəmlisi anamnez doğru toplanılmalıdır. Müraciət eləyən bir həkimə, məsələn, daxili xəstəliklər uzmanıdır və ya təcil tibbi yardımda çalışan bir həkimimizdir, fərqi yoxdur. İlk öncə dediyim bu şeylərə diqqət olunmalıdır. Xəstənin şikayəti nədir? Ailəsində psoriazisi olan varmı? Sədəf xəstəliyi varmı? Xəstənin ağrıları nə zamandan bəri var? Xəstənin yaş faktorları önəmlidir. Əslində pasiyentlər də müəyyən bir yaşından sonra özləri də nəzərə alsalar, yaxşı olar ki, ailənizdə oynaq ağrısı, nəzərə ağrısı, nəzərə çəkən biri var idimi, dəri xəstəliyi olan biri var idimi? Yəni bu simptomlar kimdəsə görülürsə, yəqin ki, daha yaxşı qiymətləndirmək olar.
Təbii ki, bu xəstələr müraciət edərkən, məsələn, xüsusən bel revmatizması dediyimiz ankilozan spondilit xəstələrində, bu xəstələrin qan analizləri nə qədər verirsiniz, verin, revmatizmə aid heç bir bulğu görə bilməzsiniz. Mümkün deyil, tapmaq mümkün deyil. Bu xəstələrə qan analizindən diaqnoz qoymaq düzgün deyil. Bu xəstələrdə daha çox radioloqik görüntülənmə önəmlidir. Məsələn, beylin MRT-si, sakroiliak oynaqların MRT-si, bunlar çox önəmlidir. Məsələn, FMF xəstəliyi nə qədər qan analizi verirsiniz, verin, ailəvi ağdəniz qızdırması dediyimiz, xüsusi genetik analizdən başqa o xəstəliyin diaqnozunu qoymaq çox çətindir və sadəcə o genetik analizlə o xəstəliyin diaqnozu qoyulur. Bəzi spesifik revmatik xəstəliklər vardır. Əgər elə bir şübhəniz varsa, hər xəstə, hansısa bir xəstədə revmatik xəstəlik düşünürsünüzsə, bu xəstələr üçün saatın belə önəmi ola bilər. Deyək, Takayasu xəstədə hər an insult keçirtmə qorxuları vardır. O xəstələr hər an insult keçirdə bilər. Qırmızı qurd eşənəyi olan xəstələr. Bunlar 4 gün, 5 gün, 1 ay, 1 il əvvəl-axır bunlar böyrəkləri zədələnir və böyrəklərin, belə deyək, öz funksiyasını itirməsi ilə nəticələnir və bunların böyük əksəriyyəti gənc xəstələrdir. Bunu görən daxili xəstəliklər uzmanı, nevropatoloqlar, travmatoloqlar, ortopedistlər və s. mütləq həqiqətən bu işlə məşğul olan revmatoloqa yönləndirməlidir. Ən azından bu xəstənin gələcək həyatı üçün. Yəni, bu xəstələr ana olmaqdan məhrum ola bilərlər, ana olmaya bilərlər və ginekoloji orqanların çox ciddi atrofiyalarına səbəb ola bilər bu xəstəlik. Və ya hər hansı bir, məsələn, mən sizə bəhs edim, sklerodermiya xəstəsi rayonlarımızın birində müalicə götürən bir sklerodermiyası xəstəsi. Bu xəstəlik səbəbi ilə iki barmağını itirib, bizim yanımıza gələndə, bizə müraciət edəndə artıq ayaqlarını itirmə qorxusu var idi. Çox şükür, biz onu bərpa elədik, həmin o qorxu bizdən itdi, amma o ki barmağını gecikməyə bilərdik. O ki barmağının itirilməsinə özə bu xanım xəstədir və xanım çox böyük kompleks eləyir özünə. Yəni biz belə şeylərin qarşısını ala bilərik. Yetər ki düzgün yönləndirmiş olaq xəstələri, yetər ki bu revmatik xəstəliyin yenə deyirəm şübhəsi olsa belə sadəcə qeyri-steroidlər verək, ağrılar keçsin və ya steroidlər verək, ağrılar keçsin. Bunlar revmatik xəstəliklərin müalicəsində artıq çox da istifadə olunan dərmanlar deyil və xəstələrin revmatik xəstəliyini biraz da gecikdirmiş oluruq açıqcası. Ultrasəs müayinəsi bir sıra revmatoloji xəstəliklərin diaqnostikasında çox əhəmiyyət kəsb edən müayinə üsullarından biridir. Avrasiya Hospitalda sırf ultrasəs müayinəsi üzrə bir sıra professional həkimlərimiz var, amma Nərgiz xanım öz pasiyentlərinin ultrasəs müayinəsini bilavasitə özü eləmək istəyir. Gəlin birlikdə UZI otağımıza girək və həm pasiyentimizi görək, həm müayinədə bilavasitə iştirak edək. Müasir revmatologiyada oynaq xəstəliklərinin diaqnozunun qoyulmasında rentgen, MRT, kompüter tomografiyası və bununla yanaşı ultrasəs müayinə üsullarından da istifadə olunur. Ultrasəs müayinə üsulları haqqında mən sizə biraz məlumat vermək istəyərdim. Ultrasəs müayinə üsulları bütün dünyada revmatoloqların çox geniş şəkildə istifadə elədiyi bir müayinə üsuludur və bizə müraciət edən bütün xəstələrin, mənə müraciət edən bütün xəstələrin mütləq hansı oynağında ağrısı varsa onların ultrasəs müayinəsindən keçirtməyə çalışıram və özümüz baxırıq ultrasəs müayinəsi ilə. Ultrasəs müayinəsi bizə nə verir? Ultrasəs müayinəsində biz nələri görə bilərik? Bunun haqqında sizə biraz danışım. Oynaq ətrafında şişliyin olan bir xəstədə, məsələn, oynaq arasında mayenin olub-olmamağını, bu şişliyin yumuşaq toxuma şişliyi olduğunu və ya oynaq arasında mayenin miqdarını, strukturunu, sinovial hipertrofiyanın, yəni oynaq kapsulasının genişlənməsini, genişlənməməsini, bağlarda hər hansı bir dəyişikliyin qismən olub-olmamasını, travmaya bağlı mı, yoxsa hər hansı bir revmatik, inflamatuar bir xəstəliyin nəticəsi olduğunu mu, bunu biz aydın şəkildə görə bilərik. Ultrasəs müayinəsində biz şiyinlərin, dizlərin, ayaq biləkləri, dizləri, bud qalça oynağını, xüsusən ankilozan spondilit xəstələrində, revmatoid artrit xəstələrində əl biləklərini, kiçik falangaları, qut
xəstələrində baş barmaqda oynaq arası məsafədə düzənsizliyin olub-olmadığını, ikili kontur dediyimiz görüntünün olub-olmamağı və s. görmək olur. Bəzən qan analizlərində tapa bilmədiyimiz hər hansı bir dəyişikliyi, qan analizində qoya bilmədiyimiz hər hansı bir diaqnozu ultrasəs müayinəsi ilə revmatik bir xəstəliyin diaqnozunu qoymaq mümkündür. İkinci bir tərəfdən oynaq arasındakı yarığın, yəni oynaq məsafəsinin hansı dərəcədə daralması, oradakı qan devranının pozğunluğun olub-olmaması, qan devranında hər hansı bir dəyişikliyin olub-olmamasını biz burada aydınca görə bilirik. Ultrasəs müayinəsini ikinci bir səbəbdən oynaq qığırdaqlarındakı deformasiyaları, oynaq qığırdaqlarındakı dəyişiklik, struktur dəyişikliyini və s. Çox rahat bir şəkildə görə bilirik. Bir digər ultrasəs müayinəsi haqqında sizə məlumat verim. Bu ultrasəs müayinəsi invaziv işlərdə, yəni intraartikulyar prosedurların, intraartikulyar prosesləri həyata keçirilməyimiz üçün bizə lazımdır. Çünki oynaq daxilinə yeritdiyimiz hər hansı bir maye, hər hansı bir preparat oynaq, tam oynaq kapsulasına gedib getmədiyini və iğnənin digər damar, sinir, vətər və s. təsir eləməməsi, travma olmaması üçün biz ultrasəs müayinəsi ilə birlikdə həyata keçirə bilirik. İndi sizə ultrasəs müayinəsindən bir neçə görüntülər təqdim edəcəyik və həmin görüntülərin biz bunu sizə normal xəstə üzərində göstərəcəyik. Məsələn, indi sizə təqdim edəcəyim dirsək hissənin ultrasəs müayinəsidir. Bu ultrasəs müayinəsində biz oynaq arası məsafələrdə hər hansı bir düzənsizlik varmı, daralma varmı, maye artışı varmı, oynaqda bağların birləşmə nahiyəsində hər hansı bir iltihabi proses varmı, bunun haqqında bizə məlumat verir. Dirsək oynağında gördüyümüz və dirsək oynağında bizim diqqət elədiyimiz xəstəliklər hansılardır? Ankilozan spondilit, revmatoid artrit, qırmızı qur deşənəyi bəzən, psoriatik artritlərdə və s. biz bunu aydınca görə bilirik. Bir digər oynaq müayinələrindən biri revmatoid artritdə xüsusən əl biləyi, kiçik əl sümükləri, əl biləyi sümüklərində olan deformasiyalar və eroziyaları görə bilirik. Bu zaman ultrasəs müayinəsində power doppler siqnal artışı dediyimiz artış nəzərimizi, diqqətimizi cəlb edir. Oynaq arasındakı məsafələr daralmış olur, xəstənin hərəkət məhdudiyyəti olur və bu ultrasəs müayinəsi ilə xəstənin rentgenoloji daralmalar olmadan, oynaq arasındakı məsafə darlığı olmadan ultrasəs müayinəsi ilə revmatoid artritin ilkin diaqnozunu qoya bilirik. Təbii ki, bunu qan analizləri ilə də qoymaq mümkündür, lakin revmatoid artritin bir digər fərqli növləri vardır ki, bu növlərində qan analizlərində həmin göstəricilər neqativ gəlir və bu xəstələr seronegativ artrit diaqnozu ilə takibə alınır. Həkim saatında Avrasiya Hospitalının poliklinik şöbəsindəydik və revmatoloji xəstəliklər haqqında danışırdıq. Revmatizm, revmatoloji digər xəstəliklər haqqında bizə ətraflı məlumat verdiyi üçün Nərgiz xanım Hüseynovaya dərin təşəkkürümüzü bildiririk. Ümid edirəm ki, hər kəs üçün az və ya çox dərəcədə aydın oldu ki, əzələ oynaq ağrılarınız, o cümlədən belinizdə olan ağrılar bəzən çox elementar vitamin çatışmazlığı ilə əlaqədar ola bilər, bəzən isə çox hətta ağır xəstəliklərin səbəbinə çevrilə bilər. Ona görə də çalışın ki, sağlamlığınıza qarşı biraz daha diqqətli olasınız. Bu həftəlik sizinlə vidalaşırıq. Ümid edirik ki, gələn həftəyə qədər özünüzə çox yaxşı baxacaqsınız. Hələlik.